Salam dostlarımız, hər vaxtınız xeyir olsun. Bizim belə bir modelimiz var. Bu model nə olduğunu sizə təqdim edəcəyəm. Deməli, bax, bu gördüyünüz modellər belədir ki, bu divarın künc hissəsində, məsəl üçün, turba varsa, həmin o turbanın üstünə elə bil ki, qapaq kimi olur. Bu qaydada küncdə olan, yəni 90 dərəcədədir tam olaraq. Ondan əlavə belə bir variant da yaratmaq olar. Qız Qalasının modelinə oxşar bir model olur. Bu qaydada gördüyünüz kimi çox möhtəşəm bir iş alınır. Bir baxın, görün, baş hissəsindən çəkənmə daha yaxşı görsənsin. Gördüyünüz kimi baxın, bu model o alınır. Siz də evinizdə belə bir qəşəng dizaynda olan modelləri bizdən Teymur Lepkadan əldə edə bilərsiniz. Gördünüz, nələr yaratmaq mümkündür. Bəli, bu model şəxsən divarda, küncdə turba varsa, turbanın üst hissəsinə vurulur təkcənə. Amma belə də Qız Qalası variantı da istəsəz, sizin üçün təşkil edə bilərik. Bəli. Buyurun gəlin, ünvanımız həmişə kimi Şərifzadə 71 Yasamaldır. Bəli. Sağ olun, təşəkkürlər.